Mən yada düşüm, mən unudulmaq istəmirəm. Müraciət edirdim yüzlərlə, Mehriban xanıma müraciət edirdim yüzlərlə məktublar, saytlara qədər. 2014-2019-cu ildə bir qrup böyük sənət. Kanalımıza müraciət edən əməkdar artist Süleyman Zeynalov illərini incəsənətə qurban verib. Lakin bu illər ərzində o əməyinin qarşılığını almayıb. Zeynalov bildirir ki, 10 ildiki əməkdar artistdir. Əməkdar artist adı aldıqdan 5 il sonra xalq artisti adı verilməli olsa da, hələ də o bu adı almayıb. Xatırladaq ki, Süleyman Zeynalov 1976-cı ildə Dövlət İncəsənət Universitetinin və Bakı Asəf Zeynallı adına Musiqi Kollecinin vokal şöbəsini bitirib. 1978-ci ildən Dövlət Qastrol Konsert Birliyinin 20 ildən artıq solist olub. Eyni zamanda əməkdar incəsənət xadimi Gülarə Əliyevanın rəhbərliyi etdiyi Dan Uluz Ansamblının xalq artisti Nərman Əzimovun rəhbərliyi etdiyi Səyid Rüstəmov adına Xalq Çalğı Alətləri Orkestri Dövlət Televiziyasının nəzdində əməkdar incəsənət xadimi Əfsər Cavanşirova rəhbərliyə etdiyi Bənövşə Uşaq Xorunun solisti olub. Fəryad filmində erməni əsilli məşhur fransız müğənnisi Şarl Aznal rolunu canlandırıb. Əməkdar artist kanalımız vasitəsilə 1-ci vitse prezident Mehriban Əliyevaya müraciət edərək onun mənzillə təmin olunmasını və gördüyü işlər qarşılığında ona prezident təqaüdü və xalq artisti adı verilməsini xahiş edir. Mən Süleyman Zeynalov 1952-ci ildə müəllim ailəsində anadan olmuşam. Mənim rəhmətli atam və anam hər ikisi 50 ilə yaxın riyazət müəllimi olmuşlar, hər ikisi əməkdar müəllimi olmuşlar. Partizan nəslindənəm. Sovet İttifaqı qəhrəmanı partizan Mehdi Hüseynzadə mənim atamın doğma bibisi oğludur. 1974-cü ildən Azərbaycan səhnəsindəyim. Məktəb illərində mənim sənətə olan həvəsim 3-cü sınıfdan 11-ci sınıfa qədər məni Dövlət Televiziyasının əməkdar incəsənət xadimi Əfsər Cavanşirov rəhbərliyi etdiyi Bənövşə Uşaq Xoruna solist gətirdi, çıxartdı. Və mən bu xorda müxtələşdim. O vaxtı mən o xorun solisti olanda, o vaxtı Amaliya xanım var idi, orada solist Firuzə İbadova, Akif İslamzadə. Ondan sonra mən məktəbi bitirəndən sonra 161 nömrəli məktəbi mən daxil oldum İncəsənət Universitetinə. Və bir il sonra Asəf Zeynalov adına Bakı Kollecinin vokal şöbəsinə daxil oldum və 1969-70-ci illərdə həm İncəsənət Universitetinin, həm də Asəf Zeynalov adına Bakı Kollecinin vokal şöbəsini bitirdim ki, diplom aldım. Mənim oxuduğum məktəbdə ünlü sənətkarlar yetişdirib. İstər xalqası Zeynəb Xanlarovanı, Nisə Qasımovanı, Ruhangiz Allahverdiyevanı, Zülfiyyə Xanbabayevanı, Hüseyin Ağa Hadiyevi, Dayanət Nəzarovı və axırda mən orada yetişmişəm. Mən 1977-ci ildən Azərbaycan Dövlət Qastrol Konsert Birliyinin solisti olmuşam. Yəni, işlədiyim bu birlikdə Azərbaycanın karfey müğənniləri işləyirdi. Mən həmin müğənnilərlə Rəsul Qan Xalq Artisti Sarı xanım Qədimova ilə, Şövkət xanım Ələkbərovla, Əbülfəz Əliyev ilə, Yağub Məmmədovla, Natıvan Şeyxovla, Tikəzban İsmailova ilə, İslam Rızayev ilə, Əlbaba Məmmədov, Allah canı sağ olsun, Arif Babayev, Allah canı sağ olsun, Yalçın Rızadə, Məmməd Bağır Bağırzadə, Flora Kərimova ilə, İlhamə Quliyevna, mən bu sənətkarlarla işləmişəm uzun müddət bir səhnədə, həmişə də dövlət tədbirlərində, bayram konsertlərində, xeyriyyə konsertlərində, ən çox mən cəbhə bölgələrində olmuşam, 92-ci ildə cəbhə bölgələrində. Mənim bir gün vaxtım olmayıb, hər ay mən qastrol səfərlərində olmuşam, aylarla, günlərlə, yağışda, boranda, qarda, küləkdə, şəraitsiz mehmanxanalarda qalmışam, şəraitsiz klublarda, zəhmətkeşlər qarşısında, həmişə onların yanında olmuşam. 300, 500, 800 kilometrlə nasız avtobuslarla daşlı kəsəkli mən yollar getmişəm. Yaradılan Qarabağ zonası üzrə məhsul bayramlarında olmuşam. Naxçıvan zonası üzrə təşviqat qatarlarında olmuşam və bu tədbirlərdə məni rəhmətli xalq artisti Həbib Bayramın rəhbərliyi etdiyi Əhməd Bakıxan adına ansambl müşahidə edirdi. Mən gəncliyimi, sağlamlığımı, ailəmi sənətə qurban vermişəm. Mən öz həyat yoldaşımı cavan itirmişəm, beynində xərçəng xəstəliyi. İki evladımı ali savad vermişəm, tək başına böyütmüşəm, vətənə layiq vətəndaş kimi böyütmüşəm. Oxuduğum vətən haqqında mahnılardan da görünür ki, mən dövlətimi, vətənimi, xalqımı həmişə sadiq olan bir vətəndaşam. Bugün mənə
nə təsir edir? Mən düz 2016 ildir ki, əməkdar artistim. 2006-cı ildə prezident mənim sənətimi qiymətləndirib. Amma 5 ildən sonra əməkdar artist xalq qarşısına layiq görünməlidir. Mənə bugün təsir edir. Yerindən duran, dünən səhnəyə gələn, bir dənə mahnı oxuyur, iki dənə mahnı oxuyur, əməkdar artist alır. Axı, mənim bəs xidmətlərim, mənim bəs o əziyyətli günlərim, gecələrim, onlar nə olacaq? Dövlət Konsert Birliyinin salisti olmaqla bərabər əməkdar incisənət xadimi Gülarə xanım Aliyevanın rəhbərliyi etdiyi Dövlət Televiziyasının əsl danılıcı ansambla sayısı olmuşam. Əsl danılıcı, indiki danılıcı yox. Səhid Rüstəmov adına Xalq Çağaltları Orkestri rəhbəri, baş dirijor Xalq Arşı Nəriman Əzimov, Dövlət Televiziyasının orkestridir. Onların sayısı olmuşam. Və bu adlarını çəkdiyim bu kollektivlərlə mən mahnılar yazmışam. 50-yə yaxın səsimlə yazılan mahnılar Dövlət Televiziyasının Qızıl Fondunda fonotekasında saxlanılır. Dövlət Televiziyasının yetirməsiyəm. Dövlət Televiziyasının 31 dekabr yeni nişənliyi, səhər görüşləri, bayram konser, sambalı verişlərində hamısında mən olmuşam. Və səhər görüşlərində o vaxtı redaktor, əməkdar, jurnalist Qulu Məhərramov idi. Elə müğənni var, illərlə o səhər görüşlərində çıxmır. Amma mən hər ayda bir dəfə səhər görüşlərində çıxış eləmişəm. Buradan hamısı məndə şəkillər, dəlillər var, hamısı. Mənim əmək kitabçamda qeyd olunub. Mən 1990-cı ildə dünya şöhrətli xalq artisti bəstəkar Tofiq Quliyev mənim ifaçı sənətimə yüksək qiymət verərək orada qeyd etmişdir ki, mən Süleyman Zeynalov, Dünya şöhrətli xalq artisti Şövkət xanım Ələkbərov və Gülağa Məmmədov məktəbinin layiqli davamçısıyam. Bunlar hamısı məndə burada qeyd olunub. Duşevnus adlı məqalədə, yəni ürəkdən gələn səs. Və orada bir də qeyd olunur ki, Süleyman Zeynalov bu deməkdir ki, Azərbaycan milləti həmişə daim inkişafdadır. Azərbaycanın vətəndaşıyam. Mən də xalqın bir nümayəndəsiyam. Mənim niyə görə haqq səsim prezidentə Mehriban xanıma çatmasın? Prezidentə müraciət edirdim yüzlərlə, Mehriban xanıma müraciət edirdim yüzlərlə məktublar, saytlərə qədər. Mənim haqqımda məni dəstəkləyən 2014-2019-cu ildə bir qrup böyük sənətkarlar, Əlbaba Məmmədov, xalq artisti, Rasim Balayev, Xuraman Qasimova, Ramiz Quliyev, Aftandil İsrafilov, Arif Babayev. Bunlar hamısı humanitar şöbədə yatır. Hamısı. Sonra Qənirə xanım Paşayeva, əvvəl Rafael Hüseynov idi, Mədəniyyət Komitəsi sədri. O məni dəstəkləmişdi dəfələrlə Mədəniyyət Nazirindən keçmiş Əlfəz Qarayevin adına ki, məni dəstəkləsinlər, məni kömək eləsinlər. Mən istədiklərimi nail olum. Və sonra isə Qənirə xanım Paşayeva. Həm köhnə nazirin vaxtında Əlfəz Qarayev adına, həm də bugünləri Anar müəllimin vaxtında ona müraciət eləmişdir. Mən bugünləri 70 yaşın içindeyim. Bu balaca yaş deyil. Mən bugünləri xalq arası, prezident təqəti və mənzil gözləyirəm öz dövlətimdən. Mən bugünləri çox əziyyət çəkirəm. Çox əziyyət çəkirəm. Yarından çox mən ömrümü yaşamışam. Həmişə də düz yaşamışam. Haqqa qiymət verərək yaşamışam. Suyu filib içmişəm. Yəni mən heç kimə paxıllıq eləməmişəm. Heç kimə. Amma mənim sənət paxlayan. Bəli. Çünki mənə təsir eləyir mən. Təsir ki, mən tam qiymətimi almamışam mən. Mən hələ də gözləyirəm. Mən 16 ildir oturub gözləyirəm. Amma məndən sonra sənətə gələn, xidmətləri olmayan sənətçilər humanitar şöbə tərəfindən təqdimat gedir prezidentə. Amma mən hələ də gözləyirəm. Mən layiq ola gözləyirəm. Əbülfəz Qarayev 2019-cu martın 28-də hansı əmrlə məni təqdim veribsə prezidentə, hansı əmrlə də prezident aparatına qəbul olunubsa, o məndə var. O məndə əzbər bilmirəm. Mənzil və prezident təqdimatı bağlı. Həmin təqdimat humanitar şöbədə yatır. 2006-cı ildə mən əməkdar artist alımdan sonra 2007-ci ildə prezidentə mənzillə bağlı özüm müraciət etdim. Həmin müraciətin cavabı humanitar şöbədə xüsusi qovluğa yerləşdirildi ki, götürülsün növbəyə. 2007-ci ildən 2019-cu dekabr 13-də son dəfə mən humanitar şöbədə mənzillə prezident təqdimatı ilə bağlı 72 dəfə qəbuldə olmuşam. Əvvəl Fatma xanım Abdullahzadə idi, humanitar şöbə müdiri, sonra isə Fərəx xanım Əliyeva gəldi. Fərəx xanım Əliyeva Mədəniyyət Nazirində İncisənət Şöbəsi müdiri işi. Məni çox gözəl tanıyır. Onun atası rəhmətə gəldi, mən getdim təzəpirdə başçılıq da verdim. Amma Fərəx xanım Əliyeva onun ürəyində bir analıq hissi olsun. Mən evladlarımı anasız böyütmüşəm. Bir analıq hissi olsun ki, bilsin ki, ki anasız evlad böyütmək nə qədər çətindir və bu nə deməkdir? Mehriban xanıma xahiş edirəm. Mənim ki evladımı anasız böyütmüşəm, onları nəzərə alsın. Mənim yaşımı nəzərə alsın. Məni dəstəkləyən millət vəkillərinə, Arif Başayevin imzasını dəstək nəzərə alsın. Mədəniyyət Naziri Əbülfəz Qarayevin təqdimatını nəzərə alsın.
vətəndaşlığımı nəzərə alsınlar və haqqa mənim qiymət versinlər. Mən haqqımı istəyirəm, mən başqa iş istəmirəm. İşləmişəm, haqqımı istəyirəm. Mən 259 manat təqaüd alıram. Özüm də 2014-cü ildə mən xəstəyə müalicə edəyəm. 259 manatı mən yeməyə verim, dərmana verim, həkimə verim və bağ evində yaşayıram soyuqda, bu soyuqda. Bir dənə Allah bilir mənim dərdimi. Özüm də 2014-cü ildə mən namaz qılıram, hər namaz qılıram da dua edirəm. Mən Allaha ki, mənim haqq səsim prezidentə və haqq səsim bir vətəndaş kimi, xalqın bir nümayəndəsi kimi və mən xahiş edirəm. Mən yada düşüm, mən unudulmaq istəmirəm. Mən onu unudulmuram. Məni xalq qəşəng tanıyır. Amma mən qiymətimi istəyirəm. Məni yada salasınız, məni qiymətləndirərsiniz. Edirmişsə ki, məni gör kimlər dəstəkləyib. SSR xalq qarşısı Arim Məlikov o sağlığında. Vasif Adgözalov, Şəfqi Axundova. Burada məni dəstəkləyən rəhmətli sağlıqlarında Arim Məlikov, Vasif Adgözalov, Şəfqi Axundova və s. Burada Polad Bülbüloğlu nazir olanda Sara xanım Qədimova, xalq artisti, Tükəzban İsmailova, Mirzə Babayev. Sonra burada prezidentin adına görünən qədər adam məni dəstəkləyib, 12 nəfər. Fərəx xanım mədəniyyətdə xidmətləri olmuyor. Məndən sonra sənətə gələn sənətçiləri çatdırır. Bu bir. Həmçində Mehriban xanım da bir adadım 8 dəfə olmuşam, çatdırmırlar. Əgər mənim xidmətlərim olmasa, məni hörmətli keçmiş nazir, mədəniyyət naziri Əfəz Qarayev mənim təqdimatımı verməz. Əgər verirsə, demək mən layiqəm. Əgər məni böyük sənətkarlar dəstəkləyirsə, hörmətli Arif müəllim dəstəkləyirsə, bu adlarını çəkdim, kimlər məni dəstəkləyib? Qənir xan Paşayev, Rafael Hüseynov, Azay Quliyev, Aytən Mustafazadə əvvəlki deputat. Əgər bunlar məni dəstəkləyir, məndən qorxmurlar ki. Bir adı demir. Tofiq Quliyev, Dünya Şöhrətbəsəkə, mənim sənətimə qiymət verib. Bunlar məni dəstəkləyirsə, mən layiqəm. Hörmətli Fərəx xanıma prezident şöhrət ordeni verib. Şöhrət ordeni o dövlət məmurlarına verilir ki, o dövlət məmuru haqqa, ədalətə düzgün qiymət verir və ürəyində Allah qorxusu, Allah eşqi olur. Mən də Fərəx xanıma üzümü tutub deyirəm, Fərəx xanım, siz şöhrət ordenini dövlət məmurusunuz, humanitar şöbənin müdürüsünüz və prezidentin humanitar siyasi məsələ üzrə köməkçisiniz. Xahiş edirəm ki, haqqa qiymət verir düzgün və bu qədər adam məni dəstəkləyirsə, mən layiqəm, özə əməlli başı layiqəm, məni təqdimatımı prezidentə verir.